Hazırda 26 asan xidmət mərkəzi, o cümlədən 7-si Bakı şəhəri, 2-si Gəncə, 2-si Sumqayıt, digərləri isə Sabirabad, Bərdə, Qəbələ, Masallı, Quba, Mingəçevir, İmişli, Şəki, Şamaxı, Kürdəmir, Tovuz, Ağcabədi, Balakən, Salyan və Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərir. Lənkəran asan xidmət mərkəzi sayca 27-cidir. Lənkəran Regional Asan Xidmət Mərkəzinin açılışını etdiyiniz üçün sizə təşəkkür edirik. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev dövlətimizin başçısına bu asan xidmət mərkəzi barədə məlumat verdi. Lənkəran Regional Asan Xidmət Mərkəzi rayonun Qurumba kəndində 2022-2023-cü illərdə inşa edilib. Mərkəz üçün ayrılan ərazidə 3 mərtəbəli inzibati bina, fəvvarə, yerüstü avtomobil dayanacağı, istirahət və uşaq əyləncə meydançası, asan kafe yaradılıb. Qeyd edək ki, prezident seçkiləri ilə bağlı asan xidmət mərkəzlərində yeni layihə tətbiq edilir. Mərkəzlərdə olan asan növbə terminallarına seçici statusunu yoxla adlı funksional bölmə əlavə edilib. Vətəndaşlar şəxsiyyət vəsiqələrini qeyd olunan yerdə oxudaraq, adlarını seçici siyasında yoxlaya və hansı seçki məntəqəsində səs verməli olduqlarını öyrənə bilərlər. Lənkəran, Astara, Lerik və Yardımlı rayonlarında qeydiyyatda olan ümumilikdə 500 minə yaxın vətəndaşın əhatəsində olan mərkəz ərazi məhdudiyyəti olmadan fəaliyyət göstərəcək və burada 214 əməkdaş və 40 könüllü çalışacaq. Mərkəz video müşahidə kameraları, yanğın söndürmə, mərkəzləşdirilmiş havalandırma və istilik sistemləri, asan ödəniş terminalları, elektron şikayət, elektron rəy sorğusu və çağrı mərkəzinə zəng köşkləri və müasir avadanlıqlarla təchiz edilib. Regionda startapların inkişafını təmin etmək məqsədi ilə burada həmçinin InnoLand inkubasiya və akselerasiya mərkəzi də fəaliyyət göstərəcək. Eyni zamanda burada asan innovativ inkişaf mərkəzinin də fəaliyyət göstərməsi nəzərdə tutulur. Əsas məqsəd qabaqçıl asan təcrübəsini innovativ və yeni təlim metodlarını tətbiq etməklə ölkəmizdə müxtəlif özəl və dövlət orqanlarında kadrların peşəkarlıq səviyyəsinin təkmilləşdirilməsinə müsbət töhfələr verməkdir. Səkkizi birinci ay 2024-cü il tarixinə dək asan xidmət mərkəzlərinə 8 milyon 890 mindən çox vətəndaş tərəfindən 70 milyona yaxın müraciət daxil olub. Keçirilən rəy sorğularına əsasən vətəndaşların xidmətlərdən məmnunluq əmsalı 99,8% təşkil edir. Yaşıl Dünya naminə həmrəyli ili çərçivəsində asan xidmət tərəfindən həyata keçiriləcək tədbirlərə də konseptual plan hazırlanıb. Plana əsasən bir sıra forum, müsabiqə, hakaton və festivallar təşkil olunacaq.
asan xidmət mərkəzlərinin fəaliyyətinin optimallaşdırılması məqsədilə süni intellekt texnologiyalarının da tətbiqi planlaşdırılır. Süni intellekt texnologiyalarından istifadə olunaraq xidmət keyfiyyətinin qiymətləndirilməsi, dataların idarə olunması və proqnozlaşdırılması, təhlükəsizliyin süni intellekt həlləri ilə təmin edilməsi, süni intellekt əsaslı çağrı mərkəzlərinin yaradılması nəzərdə tutulur. Digər layihə isə uşaqların təhlükəsizliyini təmin etmək, eyni zamanda onlara sağlam vərdişlər aşılamaq məqsədi ilə sosial innovasiya olan smart qolbağlarının hazırlanmasını nəzərdə tutur. Layihənin əsas məqsədi uşaqlara rəqəmsal bacarıqlar və büdcə idarə etmə vərdişlərinin aşılanması, məktəbli yaş dövrlərində ödənişli internet oyunları və digər zərərli vərdiş yaradan halların qarşısının alınması və şagirdlərin nağd ödənişlərinin tamamilə aradan qaldırılması ilə valideynləri tərəfindən onların gündəlik xərclərinə nəzarət edilməsidir.